Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sizə Kəlbəcər istiqamətində gedən döyüşlərdən heç yerdə getməyən möhtəşəm görüntüləri təqdim edəcəm. Bundan başqa tanınmış jurnalist Nigar Ögedə istinadən cəbhə xəttindən sizə sözün əsl mənasında bomba kimi xəbərlərimiz var. Görün müzəffər ordumuz tankların dəstəyi ilə Zod istiqamətində necə irəliləyib. Dəyərli izləyicilər, sizə xoş müjdəli xəbərlərimizdən biri də Naxçıvan istiqamətində gedən döyüşlərlə bağlıdır.